mart ayının 28 gün ərzində və martın 29-u günorta saatlarına qədər olan müddət ərzində Bakı, Abşeron, Sumqayıt ərazisində və Azərbaycanın şimal-şərq rayonlarında Quba, Qusar, Xaçmaz, Şirvan, Dağlıq Şirvanda, eyni zamanda Xızı, Siyəzən, Bakı, Abşeron, Sumqayıt, Bakının ətraf qəsəbələrində leysan xarakterli yağışlar davam edəcək. Xüsusilə də bu prosesə daha da geniş olaraq nəzər salsaq biz görərik ki, ən çox da Bakı, Abşeron ərazisindəki yağıntıların martın 29-u günorta saatlarına qədər olan müddət ərzində aramsız şəkildə yağması gözlənir. Yəni xüsusilə də ekstratropik siklon sisteminin artıq Xəzər dənizindən Bakı ərazisinə doğru daşınması müşahidə edilən leysan xarakterli yağış buludlarının intensiv topa yağış və laylı yağış buludlarının artıq Bakıda aramsız yağışlar səbəb olması müşahidə olunur. Artıq bu proses mart ayının 28 gün ərzində davam edəcək. Mart ayının 28-dən 29-una keçən gecədə intensiv leysan Bakıda davam edəcək. Mart ayının artıq 29-u günorta saatlarında isə bu prosesin tədricən zəifləməsi gözlənir. Çünki artıq ekstratropik siklon sistemi artıq tədricən gücünü zəifləyəcək və artıq bu sistem bölünməyə başlayacaq. Lakin ekstratropik siklon sisteminin Xəzər dənizi üzərindəki qalıqlarının mart ayının 29-u 30-u və 31-də də aktiv olması ehtimalı var. Nəticədə mart ayının 29-u 30-u və 31-də də Azərbaycanın xüsusilə də şimal-qərb, şimal-şərq rayonlarında yenidən lokal leysanın yağması ehtimalı var. Bakıda əsas intensiv yağıntılar martın 29-u günorta saatlarına qədər davam edəcək. Martın 29-u günorta saatlarına qədər olan müddət ərzində Bakıdakı intensiv leysanın təsirindən hazırda su basmaya məruz qalan ərazilərdə su basmanın daha da artması gözləniləndir. Artıq xüsusilə də Bakının ətraf qəsəbələrində ciddi su basmalar müşahidə edilir. Çünki Abşeron ərazisində ümumilikdə əvvəlki dövrlərdə göl ərazilərində tikilən evlər artıq bu təbii fəlakət nəticəsində yağan yağışların bir xeyli artması fonunda, yəni mart ayının çoxlu göstəricilərindən 5-7 dəfə artıq düşən yağıntılar artıq qurun sularının da artmasına səbəb olan nəticədə yağış sularının həm də qurun sularının təsirindən Abşeron ərazisindəki bir sıra qəsəbələrdə artıq su basma hadisələri müşahidə edilir. Hazırda faktiki olaraq Bakıda leysan davam edir və bu leysanın təsirləri nəticəsində mart ayının 29-u günorta saatına qədər olan müddət ərzində Bakıda yağıntı intensiv və güclü olacaq. Gördüyünüz kimi modellər göründüyü kimi artıq martın 28-29-una keçən gecə də topa yağış buludlarının intensiv inkişafı nəticəsində Xəzər dənizindən daşınan sistem artıq Bakıda yenə də intensiv leysanlara səbəb olacaq.